Və alimlər ixtilaf eləmişlər və İmam Əhmədin məzhəbindən daha məşhur olan odur ki, namaz qılan kimsənin çiyinlərini örtməsi vacibdir. Çiyinlərini örtməsi vacibdir və bu hədisi dəlil götürmüşlər və həmçinin Həmbəli məzhəbində olan bəzi alimlər vacib görmüşlər. Yəni, artıq bu namazın səhiliyinə təsir edir demişlər və bu cür namaz səhih deyil demişlər Həmbəli məzhəbində olan alimlər. Bəli. Və bəzi Həmbəli məzhəbində olan alimlər bunu fərq qoyublar. Fərz namazı ilə nafilə namazı arasında demişlər ki, fərz namazında olmaz, amma nafilə namazında biraz yüngüldür. Yəni, bu cür fərq qoymuşlar. Lakin cümhur alimlər, yəni İmam Əbu Hənifə, İmam Şafi və İmam Malik və digər hətta yəni mühəddislərdən demişlər ki, namazda çiyinin örtülməsi müstəhəbdir. Lakin bu haramlıq deyil. Lakin bu namazı batil eləmir. Lakin bu namazı batil eləmir. Bəli. Və hədisdə olan qadağanı məkruh demişlər. Və alimlərin əlbəttə ixtilafından daha doğru olanı, yəni ikinci görüşdür ki, yəni əgər insan çiyini açıq namaz qılarsa, onun namazı səhihdir. Sadəcə onun namazının savabından əksilir. Onun namazının savabından azalır. Namazdan tam savab götürmür. Namazdan kamil savabı əldə etmir. İnsanın namazının savabı azalır. Lakin namazı səhihdir. Və həmçinin də ki, bu, yəni müsəlmanın ədəbindən deyil ki, Rəbbinin qarşısında bu cür açıq dayanması. Yəni çiyini açın, yəni biraz önce bunu açıqladım, bildirdim. Yəni çiyini açıq olduğu halda namaz qılması. Bəli. Bu artıq namazın savabını aparan və həmçinin namazın savabını naqisləşdirən şeylərdəndir. Dediyimiz kimi, lakin namaz səhihdir, namazın savabı azalır.